Əsgər Kuboku yoldaşlıq oynağa. Olimpik Bakı komandası ilə. Of. Futbol klubu qarşı-qarşıya gəlir. Xələfin zərbəsi alınmadı. Ağır. Nurlan. Əzzağa topu aldı ona. Xələf. Marsel dönüşü ilə keçmək istədi rəqibini. Rəşad topu komandasına qazandırır. Rəşad zərbə qapı qarşısına. Kasa da oxşurdu bu. Məhəmməd Nurlanla oynadı. Rəşad təkrar Nurlana doğru. Uzun oynadı. Xələf. Qapı qarşısına Əzzağa və qol. Xələfin pasında Əzzağa topu qapıdan keçirir. Gəlin qol təkrarına baxaq. Hesab 1-0 olur. Olimpik Bakı komandası 1. Of komandası 0. Seymur Tale. Zərbə. Bas fərqli qapının üstündə meydan tərk edir. Rəşad. Zərbə salınmadı. Seymur. Tırma komanda yoldaşı ilə oynadı. Bəsə kobudluq var idi. Xələf. Bu desə Xələf kobud oynamışdı rəqibinə qarşı. Xələf qaldırın. Cərmələr. Məhəmmədə qarşı kobud oynamışdı. Əli bir dənə deyə işığı yandırsın. Nurlan. Qarşılan Seymur olur. Məhməd isə saxlaya bilmədi topu. Xələf. Tale. Qapçı Fazil. Ötürüm Əzzağa. Nurlanda qaldı top. Rəşad. Af komandasının hücum cəhdini izləyəcək. İkisi Əzzağa. Yaxşı keçdi. Top onda da. Aqil qapısını tərk edərək. Topu yan xəttdən çıxarmağı bacarmışdı. Xələfin zərbəsi Aqil. Küsən zərbə olacaq. Af komandasının qapısı qarşısına. Bu arada Af komandasında dəyişiklik olub. Məhəmmədin yerinə Kənan meydandadır. Aksin. Aksin. Xəlqana dənə çıxan kırmızı 5. Azır uzaqlaşdırdı Rəşad. Xələf topu aldı. Müdaxilə Xan Dəmirdən gəlmişdi. Turlanın zərbəsi keçmədi. Emil. Top etkisi Nurla. Komanda yolaşıyla oynadı Rəşad. Talihdən bir müdaxilə var idi. İlham. Top oyunu daxil etdi Rəşadın zərbəsi və qol. Kapitanın pasında Rəşad topu qapıdan keçirdi. Gəlin qol təkrarına baxaq. Hesab 1-1 olur. Hesab bərabərləşən oyunçu Rəşad olur. Af komandası 1. Olimpik Bakı komandası 1. Tale. Uzun oynadı. Alınmadı. Nurlan, İlham. Rəşad. Düş hanı.
Sonra Rəşad'dan meydanı tərk etmiş. Dünyanın xəttən Talih topu oyuna daxil edir. Seymour. Uzun oynadı qarşılayan. Kənan olmuşdu. Emil. Yama kesit vermədi. Oraya girən oyuncu Kənan. Kapitanda qaldı top İlham. Fandemir. Zərbəsi keçmədi Emildən. Rəşad. Başında Seymour. Kapı qarşısına pas. Uzaqlaşdıran xələf olmuşdu. Uzun oynadı. Alamadı. Emir. Rəşadda pressing vardı. Kənan topu götürdü. Ötürmə İlham. Rəşad. Yaxşı paslaşlar. Zərbə. Fazil. Dəf etməyi bacardı bu zərbəni. Küçü zərbə olacaq. Olimpik Bakı komandasının qapısı qarşısına. Ötürmə. Rəşadın zərbəsi və gol. Dubl edir Rəşad. Komandasının və özünü İkinci qolunu qeyd alır. Gəlin qol təkrarına baxaq. Hesab 2-1 olur. Av komandası 2. Olimpik Bakı komandası 1. Zərbə və qol. Xələf topu qapıdan keçirdi. Gəlin qol təkrarına baxaq. Hesab 2-2 olur. Bərabərləşir. Hesab bərabərləşən oyuncu Xələf olur. Olimpik Bakı komandası 2. Av komandası 2. Rəşad pas. Nurlan. Rəşad. Ötürmə. Top Seymurun əlinə dəymişdi. Xəttin içində 6 metrlik penaltı olacaq. Topun arxasında kapitan İlham. Bu da Fazil. Zərbə və qol. Kapitan əff etmir. Topu kapıdan keçirir. Gəlin qol təkrarına baxaq. Of komandası yenidən önə keçir. Xələf. Emil. Daxilə Xan Dəmirdən gəlmişdi İlham. Turma yanlışdı Xələf. Emil. Zərbəsi alamadı. Səsvir düşə bilmədi. Aqil. Kapıdan zərbə ilə top oyuna daxil edəcək. Rəşad, Xan Dəmir, Rəşad. Seymour. Xələf çatdı topa. Daxilə İlhamdan. Hakim bilir ki top son olaraq Xələfdə meydanı tərk etmişdi. Bas çox yaxşı alındı. Rəşad. Zərbə keçmədi. Fazil. Talih ilə oynamışdı. Emil. Talih uzun oynadı. Aqil. Yüksəldi və dəf etdi zərbəni Rəşad. Seymur oraya girir. Xələf. Zərbə alınmadı. Uşadan pası keçmədi. Təkrar pas, Nurla, Rəşad, zərbə Emil. İlham.
Kenan. Pasta geride gidi. Emil Azaga. Son olarak onunla meydan tərk etmişdi. Nurlan çok yaxşı keçir rəqibini. Tamam içə gəlmədi. Seymur Rəzzağa. İnam top aldı ona. Nurlan. Son müdaxilə Seymur'da. Tali. Boşa kapını düşündü Agil. Daxilə davamında riskə getmədən uzaqlaşdırdı. İlham sərbə salamadı. Sərsivə düşə bilmədi. Tali. Seymur uzun oynadı. Agil yüksəldi və asanlıqla götürdü topu. Nurlan ilk hərəkəti uğursuz alınır. Tali qarşısına pas xələf toxuna bilmədi. Sərbəst zərbə olacaq. Agil. Başlarkən çox gecikdirmişdi və sərbəst zərbə oldu. Av komandasının qapısı qarşısına. Sərbə və gol! Qapıdan keçir. Gəlin qol taşlarına baxaq. Hesab 4-2 olur. AF komandası 4. Olimpik Bakı komandası 2. Əhməd. Sərbəsi. Xələfə dəymişdi Seymur. Bu arada AF komandasında 13 dəyişiklik olub. Nurlanın yerinə Cavit meydanda da. Agil. Məhəmməd, Rəşad. Qapı qarşısına pat Cavit toxuna bilsə. Topu qapıdan keçirə bilərdi məncə, alamadı. Hətən Seymur top oyuna daxil edəcək. Tali. Top hələ donda da. Rəşaddan bir pressing var. Xo
Juan de Mir, Rashad. Mehmet. Juan de Mir. Salamada. Fazil qaftan zərbə ilə. Top oyuna daxil etmişdi Tale. Emil. Əzağa. Daxil Agildən. Çıxışda düzgün oynamışdı. Emil'in zərbəsi Agil. Xələf. Emil. Seymur. Taliye. Şat. Geri de gidiyor. Halefin zərbəsi ve gol. Uzaq küncü nişan aldı. Güzel zərbə ve top kapıdan keçir. Gəlin qol təkrarına baxaq. Hesab 4-3 olur, fark 1 inir. Xələfin qolunda. Af komandası 4. Olimpik Bakı komandası 3. Rəşad. Rəşad. Zərbəsi Fazil, ayağı ilə dəf etdi zərbəni. İkisim ola bilər, Remin. Məsələn, kobudluq var idi. Hakim Emilə sarı vərəqi göstərir. Etirazlardan sonra yerdə qalan oyunçu kapitan İlham da başı qapını düşündü İlham Fazili yerindədir, diqqətlidir. Fazil, Tali. Ötürmə, qarşıdan İlham olar. Künsə zərbə olacaq. Qaf komandasının qapısı qarşısına. Zərbə Emildən. Agil. Üçüncü zərbə olacaq bu səfər. Olimpik Bakı komandasının qapısı qarşısına. Rəşad. Alınmadı bu səfər çərçivə düşə bilmədi Əzzağa. Daxilə Xan Dəmirdən gəlir. Xələf. Zərbə Xan Dəmir. Zərbənin qarşısını kəsmişdi Tale. Emil. Rəşad.
Seymour. Agel. Nurla. Rashad. Nurlan gördü. Nurlan. Oturma tekrar Rashad. Daxil etdi Talihdən. Əksin olublar. Xələf. Xış saxladı topu. Nurlan yerində bir müdaxilə. Hakim birinci səni bitirir. Bir neçə dəqiqəli fasilə və sonra oyun qaldığı yerdən davam edəcək. İkincisə başlayır. Oyun qaldığı yerdən davam edir. Xatırladım ki hesab 4-3-dür. Af komandası 4, Olimpik Bakı komandası 3. Tale. Sol olarak Nurlan'a meydanı tərk etmişdi. Pandemir. Rashad. Tali. Fazil Xələf. Tali. Seymur üçün biraz sürətli pas. Agil. Kaptan zərbədə top oyuna daxil edir Rashad. Ötürmə ara pası Fazil uzaqlaşdırdı Rashad. Son müdaxilə Emildən. Çox yerində bir müdaxilə. Rəqiblərin ayaqları arasında. Topa müdaxilə etdi. Nurlan zərbə keçmədi. Əzığa. Emil. Bəsə. Xandəmir rəqibinə qarşı kobud oynamışdı. Əzığa'ya qarşı. Xələf. Zərbə Agil. Sonunda barmaqların ucu ilə bir müdaxilə. Üçüncü zərbə olacaq. Seymour, Ragil uzaqlaşdırdı, Rashad. Zağda qaldı top. Talih ilə oynadı. İlham topu meydandan çıxmasına imkan vermədi. Nurlan. Rashad. Təkrar Nurlan üçüncəsi Tali. Agir. Nurlan. Sinada eşdi Xandəmir. Zərbə təhlükəli alınmışdı. Top qapının yanından meydana tərk edir. Tali uzun oynadı. Qapçağı gir asanlıqla. Yüksəldi və götürdü topu. Toxunuşu alınmadı. Allah, Allah.
خلف طالي خلف باص ازغه دغرو Hakim bildirir ki top Zavada meydan tərk etmişdi. Rəşad. Başda pas. Yandan alınmamışdı. Top ikisi Nurlan Rəşad. Zərbə fazi. Dəf etməyi bacardı bu zərbəni. Son anda bir müdaxilə. Küsə zərbə alacaq. Nurlana başla zərbəsi fazili iki hərəkətdə saxladı topu özündə. Tali. Seymur doğru Emir. İlham. خلف سیمور امیل داخل رشادتان gelmişti خلف امیل دورما دیگر زناغه ازاقه دوغرو alınmadı Nurlan uzun oynadı Rəşad üçün biraz Yüksəkdən alır Ali, Emir Turm Əzzağaya doğru Sata bilmədi Əzzağa topa Sərbə Qaqdandan gəlmişdi Dirəyin yanından top meydan tərk etdi Fazil Uzun oynadı Əzzağa Zərbəsi keçmədi Seymurun qarşıda qaldı Zərbə Alınmadı Agil uzun oynadı İlan başla zərbəsi İstədi kimi zərbə indirə bilmədi İlham Xandəmir Xələfdə qaldı top Xələf Sərbə Rəşaddan qayıtdı Qopçunu suğurtaladı Rəşad. Onda Sağil götürmüşdü topu. Günlərin yaxşılarından da məncə Rəşad. Həm hücumda. Həm də. Artıq. Su kimi bir seyvdə olmuş oldu. Cüssəsi ilə zərbəni qarşısını kəsmişdi. Artıq o zərbə olsa hesab bərabər idi. Həqiqətən də bugün çox maraqlı oyun izləyirik. Həm bundan öncə olan oyun. Həm də indiki oyun. Xatırladım ki, bundan öncə Kərvi İnam komandası qarşı yarışıya gəlmişdi və oyun 8-8 bitmişdi. Bərabər şəkildə ayrılmışdı komandalar meydanla. İndi isə Olimpik Bakı komandası ilə AF komandası qarşı yarışıya gəlir. Hesab 4-3-dür.
Av komandası 4-3 hesabı ilə Olimpik Bakı komandası qarşısında öndədir. Təbii ki hələ qarşıda yetərincə vaxtımız var. Hesab dəyişə də bilər. Xələf zərbəsi müdaxilə İlhamdan gəldi. Künsə zərbə olacaq. Xeyr, mən yanlış gördüm. Qapıdan birbaşa zərbə olacaq. Müdafiəçilərdən bir müdaxilə olduğunu görmüşdüm. Emir Şirələri topsu sonları Xan Dəmirin Əlinə dəymişdi Xələfin zərbəsi Çox təhlükəli olmuşdu Çox az fərqlə Dirəyin yanından meydanı tərk etdi Gözəl qolla yadda qala bilərdi Xələf Aqil Uzun oynadı İlham Aşıla zərbə alamadı Xələf Emir Ötür Məzzağa Zərbə və qol Sadə bir toxunuş Qapçını qabaqladı Və hesabı bərabərləşdirdi Əzzağa Gəlin qol təkrarına baxaq Hesab 4-4 olur Olimpik Bakı komandası 4 AF komandası 4 Hesabı ərabələşdən ödüsü əzzaq olmuşdu Emil və qol Gəlin qol təkrarına baxaq Olimpik Bakı komandasının geri dönüş gəlir Önə keçirlər Olimpik Bakı komandası 5 AF komandası 4 Görək AF komandasına Buna cavab olacaq mı? Emil Seymur Talihli oynadı Ötürmə xələfə doğru qarşıdan kənan olur İlham Rəşad Qarşında Talih Keçə bilmədi ona İlham, Rəşad Anzildə qaldı topsun olaraq Xələf Keçə kənana Əzzəqəyə doğru ötürmə Nurlan Oxudu pası Emil zərbə salamada Xan Dəmir uzun oynadı Tərs bir müdaxilə kənandan gəlmişdi Aqil Uzandı və götürdü topu İlham Son müdaxilə Emirdən Künzən zərbə olacaq Zoğanı boşla zərbə sağa Gözəl hərəkət Baxış zərbəsini Zığa indirmişdi Aqil isə Yüksəldi və götürdü topu Emir Zığa çevirə bilmədi topu Xələfə doğru
İlham. Nurla. Şuttan önce Seymour araya çok yaxşı girdi. Şurada çatsaydı top. Çok tehlikeli alınabilirdi. Zaga. Geçebilmedi rakibini. Aşat. Karşısında Emil. Ötürme Nurlan. İlham. Nurlan'a başla zərbəsi Fazil. İki hərəkətdə. Saxlaya bilir topu. Rəşad. Durma keçmir xələfdən. Emil. Zaha. Eşrar Emil. Zərbə cəhdi alamadı. Fəqal. Qapı qarşısında. Uzaqlaşdıra bilmədilər topu. Və Olimpik Bakı komandası bunu əff etmir və topu qapıdan keçirir. Gəlin qol təkrarına baxaq. Hesab 6-4 olur. Olimpik Bakı komandası 6, AF komandası 4. İlham. Xandəmir. Daxil Emil'den. İlhamın zərbəsi alınmadı. Xələf, Əzzağa. Rəşad ona zərbə indirmə imkan vermədi. Tali. Zərbə alamadı. Nurla. Saxlaya bilmədi topu. Nurlan Zavid. Fazil götürdü topu. Tale. Mel. İlham araya girmişti. Uzun oynadı. Rəşad. Zərbə indirməyi nöqtə axtarır məncə. Zərbəsi alamadı. Uzun oynadı. Emir. Xanda bir araya girir. Rəşad. Zərbəsi alamadı. Uzun oynadı. Karşıdan Kenan. Əzzağda kalır top. Rəşad.
Bu da Səzzağı çox oynamışdı rəqibinə qarşı. Kənanın zərbəsi alınmadı. Fazil uzun oynadı. Xələf. Rəşad. Rəqibinə başlatdı. Tamam da Səxan dəmirin pası. Alınmadı. Xələf. Qapı qarşısında pas. Xan Ömer. Uzaqlaşdırma bacarmışdı Nurla. Uzun oynadı. Karşılan talih olur. Rəşad. Daxilə talihdən. Daxilətdən Simur top oyuna daxil edir. Fazil. Emir. Xələf. Emir. Rəşad. Oturmaz Seymur uzaqlaşdırdı. Artıq oyunu da bitməyənə çox az qalıb. Oğlanın başına zərbə salamadı. Təkrar zərbə cəhdi. Son olaraq Seymur'a dəymişdi. Üçüncü zərbə olacaq. Əsağa. Hakim oyunu bitirir. Olimpik Bakı komandası 6-4 hesabı ilə Bakı komandasına qalib gəlir. Hər iki komanda digər görüşlərdə kubok oyunlarında uğurlar.